Artık vaxt yetişdi. İlk olarak kırmızı trikoda çıxış edən Almanyalı Anne Beatriz Berger dəvət olunur xalça üzərinə. Elis Manolova startda təsnifat mərhələsində Yunanistanlı rəqibini mübarizədən kənarlaşdırdı. Bir final mərhələsində isə Tatiana Pavlova'dan üstün oldu. 4-1 hesabı ilə göy trikoda çıxış edir güləşçimiz. Uğurlar arz edirik idmançımıza. Elis də bizim təcrübəli idmançılarımızdandır, Avropa çempionudur. Son olimpiyonlarının iştirakçısıdır. Dəfələrlə Avropa dünya mükafatçısıdır. Yəqin ki, bu dəfə də medalçılar sırasına düşə bilər. Təbii ki, hamımız bunu istəyirik. Görək, startda Manolova rəqibini necə hiss edə biləcək, onu zəif tərəflərini, cəhətlərini özü üçün ilkən olaraq aşkarlaya biləcəkmi? Hər iki güləşçi üzərində Ukraynalı İrina Kolyadzenko vaxtından əvvəl qələbə qazanmışdı, yəni tam üstünlüklə. İlk dəqiqə başa çatır, ikinci dəqiqə keçdi artıq ilk hissədə. Hələ ki, rəqiblərin bir-birini tanıma prosesi gedir. Heç kəs birinci hücumu atılmağa ehtiyat eləmir. Daha doğrusu birinci hücum etməyə ehtiyat edir idmançılar. Amma ilk xəbərdarlıq idmançımıza açıldı 30 saniyə vaxt və ala bilər 2 xal. Bizə əks fəndə düşməsin. Ayağını götürüb artıq Elis Manolova sadəcə qolunu xilas etməlidir bu vəziyyətdən və yaxud da biraz daha üzərinə yeriyərsə xala üzərindən aparır, görər və ala bilir. Amma eyni zamanda bir xal rəqib idmançıya verilir, çünki artıq 30 saniyə bitmişdi və Elis hələ xal ala bilməmişdi. 30 saniyə bitəndən bir qədər sonra xal almağı bacarır və buna görə də hesab 2-1 hələ ki idmançımızın xeyrinədir. İncisən artıq son 53 saniyəsi. Əsas olur ki, aktiv time-da hücum edə bilib, fənd işlətdi və xallar qazandı. Bu çox önəmlidir. Əgər baş verməsə, bir qədər ikinci hissədə də vəziyyət bəlkə də biraz çətin ola bilərdi. Təbii ki, medalın bir addımlığında heç bir güləşçi vaxtın mübarizənin bu hissəsində səhifə yol vermək istəmir, ehtiyatsızlıq etmək istəmir və ilk hissəni bu cür mübarizə ilə başa vururlar. Hissənin sonları, son saniyələr. Amma Elis ilk başlayanda özü xal alarsa, sonradan rəqibin Elisdən o xalları almağı bir qədər çətin olur. Yəni, qazandığı xalları qorumağı bacaran güləşçidir Elis. İndi Almanyalı idmançı necə çıxış etməli olduğunu müəllimlərindən məsləhət olaraq alır. Red centre, blue centre.
Son 3 dəqiqə, həyəcanlı 3 dəqiqə bizi gözləyir. Bürünç medal uğrunda qarşılaşma 65 kilogram çəki dərəcəsində. Elis Manolova'nın minimal fərqli üstünlüyü var rəqib üzərində. Çox diqqətlə müdafiə olunub, fürsət düşdükcə fənd üçün irəli atıla bilər. Hər halda ilk hissədə aktiv time'da bunu sübut etdi. Manolova çətinliklə də olsa rəqibindən 2 xal götürə bilir. Hələ ki, Almaniyalı idmançı heç nə edə bilmir. Heç cəhd də göstərmir nəsə eləməyə. Son 2 dəqiqə maçımızı qələbədən ayırır. Hələ ki, üstün durumdayıq. Burada müdafiə olmalıdır. Düzgün müdafiə olunarsa hesab dəyişməyərək qalar. Bəli, yaxşı dayandı burada Manolova. Hakim ayaq üstə mübarizəni davam etdirəcək. Rəqibindən hücum gözləyir Manolova, diqqətlə nəzarət edir vəziyyətə. Elis hələ ki nəzarət etməyə bacarır, görüşü düzgün müdafiə olunur. Rəqibi hərəkət etməyə qoymur və blok edir rəqibi. Hələ ki Almaniyalı idmançı bu vəziyyətdən çıxa bilmir. Elis sadəcə burada vaxt aparır, yəni vaxt onun xeyrinə işlədiyinə görə sadəcə vaxtı aparmağa çalışır. Əslində, Nürnbergerdə fəal güləşmir, belə deyək. İndi yenidən ayağını götürməyə çalışır. Yenidə az öncəki vəziyyət təkrarlana bilərdi. Elis bu vəziyyəti çox gözəl hiss edir. Hiss edib müdafiə edə biləcəyi bir vəziyyətdir. Bunlar artıq ikinci, üçüncü dəfədir. Rəqibin fəndindən çıxara bilir ayağını. Son 35 saniyə. Hər keçən saniyə bizi qələbəyə aparır. Artıq Almanya məşqilə bilirik ki, son 30 saniyə qalıb. Bu, yəqin ki, Elis Manolova üçün də bir siqnal ola bilər. Almaniyalı güləşçi həmlə edəcək. Yəqin ki, bu müddətdə müdafiəni bu cür davam etdirib, son saniyələrdə hesabdakı üstünlüyünü qorumalıdır. Elis yenə çox gözəl qarşılayır idmançını. Dayanmalıdır. Son saniyələr burada. Artıq 2-1. Bəli, görüş başa çatır. Təbrik edirik qadın güləşində. 3-cü medal gəldi. 2 qızın ardınca Elis Manolova komandamıza 3-cü medalı, bürünç medalı qazandırır və qadın güləşçilərimiz Buxarestdə təşkil olunan Avropa çempionatını 5 güləşçi ilə təmsil olunan komandamız 3 medalla, 2 qızın 1 bürünç medalla başa vurur. Əslində çox gözəl nəticədir. 5 çəki dərəcəsində çıxış etməyimizə baxmayaraq 3 medal qazandıq və bunlardan ikisi qızıl medal idi. Mən də bütün güləş ailəsini, güləş komandasını, qızlarımızı və yenə də məşqçilər korpusunu təbrik edirəm. İnşallah ki, gələcək yarışlarda yüksək ayarlı medallarımızın sayı daha çox olar.